Daxili İşlər Nazirliyi ötən gün 11 nəfər avtoritetin tutulması əməliyyatı ilə bağlı yeni məlumat yayıb. Rəsmi məlumatda bildirilib ki, Xətai rayon ərazisindəki Fərad Çay evində cinayətə meyilli bir qrup şəxsin toplaşaraq aralarında nüfuz dairələrinin bölgüsünü aparmaları barədə Daxili İşlər Nazirliyinə əməliyyat məlumatı daxil olub. Məlumat yoxlanıldıqdan sonra təsdiqini tapıb. Bununla əlaqədar baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşları tərəfindən dərhal həyata keçirilmiş xüsusi əməliyyat tədbirləri nəticəsində Sumqayıt şəhər sakinləri, əvvəllər məhkum olunmuş Etibar Abbasov, əvvəllər məhkum olunmuş Natiq Atakişiyev, Natiq Məmmədov, Rusiya Federasiyasının vətəndaşları Xalid Umudov, əvvəllər məhkum olunmuş Əskər Əskərov, Tovuz rayon sakini Nemət Abdullayev, Bakı şəhər sakinləri Elman Əliyev, əvvəllər məhkum olunmuş Natiq Eyvazov, Emin Eyvazov, Zaur Məmmədov və Şəki şəhər sakini Ramil Ağasiyev saxlanılıb. Üzərlərinə baxış zamanı Abbasovdan 1 ədəd Makarov markalı tapança, 7 ədəd patron və 11,288 qram heroin, Umudovdan 1 ədəd nömrə silinmiş TT markalı tapança və 5,200 qram heroin, Əliyevdən 1 ədəd nömrə silinmiş Naqam markalı tapança, Məmmədovdan 3 qram heroin, Əskərovdan 2,150 qram heroin, Atakişiyevdən 3,74 qram heroin, Abdullayevdan 30,160 qram həşiş götürülüb. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələrlə cinayət işi qaldırılıb, araşdırmalar aparılır.